Bonjour, salam herkese. Bugünkü dersimiz 8. sınıf Fransız dili dersliğinden ders 3. Gramer et orthograf. Kayda ve yazılış. Rappel 1. Hatırlatma 1. Le passé composé exprime une action passée achevée dont le résultat est lié avec le moment de la parole. Keçmiş zaman tamamlanmış keçmiş hərəkəti ifadə edir. Və yəni deməli nəticə danışıq və ya yəni nitq anına bağlı olur. Məsələn, je passe mes vacances avec ma cousine. Mən tətilimi əmim qızı ilə keçirdim. Passé fiili keçmiş zaman formasında düzəlib avoir fiili ilə. J'ai passé mes vacances avec ma cousine. Moi, j'ai été au Canada avec mes parents. Mən ailəm ilə, valideynlərim ilə Kanada'da idim. Été, être fiilin keçmiş zaman formasıdır. Avoir fiili ilə düzəlib. Je me suis installé à l'hôtel. Installé. Mən otelə yerləşdim. Keçmiş zamanda yenə düzəlib. Yəni installé fiili, être fiili ilə keçmiş zaman formasındadır. Aktivite en meşgale 1. Mettez le verbe entre parenthèses au passé composé. Parantez mötərizi deməkdir. Yəni, deyir, keçmiş zaman, deməli, mötərizi içərisindəki feilləri keçmiş zamanda yerləşdirin, düzəldin. Deyir, Lucet, passé, passé feil verilib, se vacances à la montagne. Deməli, Lucet burada kimdir? Yəni, elle. Bu zaman deyirik, Lucet. Keçmiş zamanda düzəltmək üçün avoir fiili ilə düzəldirik və deyirik, elle a passé fiili, elle a passé ses vacances à la montagne. Lucet, yəni burada elle Lucet əvəz edir. Lucet a passé ses vacances à la montagne. Lucet tətilini dağda keçirdi. Daha sonra faire fiili, avoir fiili ilə düzəlir. Bu zaman deyirik, nous avons fait des randonnées en VTT et de la marche. Biz velosiped və velosiped ilə və piyada gəzinti etdik. Nous partir fiili verilib. Partir fiili dedik ki, etr fiili ilə düzəlir. Keçmiş zaman formasına düşür. Yəni deyirik, nous sommes partis. Nous sommes partis. Nous sommes partis. Daha sonra je pouvoir fiili verilib visiter des choses plus belles les unes que les autres. Deməli pouvoir fiili keçmiş zamanda düzəldəcək. Deyirik o zaman je pu visiter. Mən bir-birindən gözəl şeyləri ziyarət edə bildim. Je pu. Daha sonra je faire fiili verilib de merveilleuses rencontres. J'ai fait, deyirik bu zaman, j'ai fait de merveilleuses rencontres. Mən gözəl tanışlıqlar, möhtəşəm tanışlıqlar etdim. Daha sonra j'adore, yani je adore ce voyage. Bu zaman deyirik, j'ai adore ce voyage. Mən bu tətilə heyran qaldım. Nous s'installer à l'hôtel. Bu zaman deyirik, s'installer feili être feili ilə təsriflənəcək, yəni keçmiş zamanı düzələcək. Bu zaman deyirik, nous sommes installés à l'hôtel. Je pratique de nombreux sports. Bu zaman deyirik, je pratique
J'ai pratiqué de nombreux sports. Mən çox sayda idman, yəni idman növlərini təcrübə etdim. Je choisis cette photo car elle évoque beaucoup de souvenirs de vacances. Mən bu şəkli seçdim deyəcək bu zaman. Yəni je choisis cette photo. Mən bu şəkli seçdim çünki o mənə çoxlu tətil xatirələrimi oyadır. Rappel 2, hatırlatma 2. L'imparfait sert à décrire des actions supplémentaires par rapport au passé composé, des actions habituelles et des actions qui se répètent dans le passé. L'imparfait, yani geçmiş devam edici zaman. L'imparfait sert à décrire des actions supplémentaires par rapport au passé composé. Yani deyir, l'imparfait, yani geçmiş devam edici zaman, geçmiş zamanla müqayisədə əlavə hərəkətləri təsvir etmək üçün istifadə olunur. Des actions habituelles, des actions qui se répètent dans le passé. Yani vərdiş olunmuş hərəkət və keçmişdə yani təkrar olunan hərəkətləri göstərir. Məsələn, deyir, je passais mes vacances avec ma cousine. Mən tətilimi əmim qızı ilə keçirdim. Artıq burada passé composé-də işlətdik. Keçirdim. Nous étions à la montagne. Biz dağda idik. Yəni burada artıq davam edici zamandır. Yəni keçmiş davam edici zamandır. Bu zaman l'imparfait formasında işlədirik. Yəni étions fe'linin imparfait formasıdır. J'ai adoré ce voyage. Mən bu tətilə heyran qaldım. Burada artıq passé composé-dir. Le temps était beau. Le temps était beau. L'imparfait formasında işlənib. Il faisait très chaud. Demek le temps était beau, hava güzel idi, il faisait très chaud, çok isti idi. Burada l'imparfait formasında işlədirik. Həmçinin le paysage était magnifique, mənzərə güzel idi. Yəni burada artıq hərəkət davam edir. Məsələn deyir, je passe mes vacances avec ma cousine. Mən tətilimi artıq qurtardım. Yəni tətilimi əmim qızı ilə keçirdim. Bu oldu. Yəni bu zaman passé composé-də keçmiş zamanda işlədirik. Ancaq keçmişdə bir hərəkətlər davam edirsə, bu zaman keçmiş davam edici zaman, yəni l'imparfait formasında cümləmizi qururuq. Məsələn, mənzərə gözəl idi, hava gözəl idi, biz dağda idik. Bu zaman l'imparfait formasını işlədirik. Daha sonra activité 2. Məşğələ 2. Lisez et justifiez la valeur du passé composé et de l'imparfait. Yəni, keçmiş davam edici zaman və keçmiş zaman dəyərlərini yəni oxuyun və əsaslandırın. Məsələn, oxuyub tərcümə edəcəm. Deyir, je passe mes vacances avec ma cousine. Yəni, həmçinin. Mən tətilimi əmim qızı ilə keçirdim. Je passe, passé composé-də işlədim. Nous étions à la montagne, biz dağda idik. Nous étions à la montagne dans les Alpes pendant une semaine. Biz bir hafta ərzində Alp dağlarında idik. C'était un endroit fantastique et d'une beauté extraordinaire. Deyir, c'était, yani être fe'linin keçmiş davam edici zaman formasıdır. C'était un endroit fantastique et d'une beauté extraordinaire. Yani gayri-adi, gözəl və möhtəşəm bir yer idi. L'odeur des fleurs, güllərin iyi, l'air pur, havanın təmizliyi, me comblait de bonheur. Yəni məni xoşbəxtliklə bürüyürdü. Burada da həmçinin l'imparfait formasında işlədim. J'étais loin du stress, de la pollution, de la ville. Şəhərin çirkindən və stresindən uzaq idim. Je suis entrée dans la cour de l'école. Burada artıq keçmiş zamanda işlətmişik. Je suis entrée. Mən məktəbin həyatına daxil oldum. Tout le monde était là. Hər kəs orada idi. On attendait la première sonnerie. Deməli, biz birinci zəngi gözləyirdik. Daha sonra je me suis installée. Passé composé-də işlətmişik. Keçmiş zamanda je me suis installée à l'hôtel. Mən otele yerləşdim. La plage était à 2 pas de l'hôtel. Çimərlik otele 2 addımlıq idi.
chambre était climatisée. Deməli, mənim otağım kondisionerli idi. Et disposé d'une salle de bain, du téléphone, de la télévision. Ve televizor, telefon ve hamam yerleşirdi. J'ai passé mes dernières vacances chez mes grands-parents. Burada da passé composé işlətmişik. J'ai passé mes dernières vacances chez mes grands-parents. Mən böyük tətilimi böyük valideynlərim gildə keçirdim. Mon grand-père avait un jardin potager. Mənim babamın deməli tərəvəz bağı var idi. Ce jardin était pour moi un lieu où je pouvais m'amuser. Bu bağ mənim üçün bir yer idi, harda ki mən əylənə bilirdim. Mon grand-père plantait des légumes. Mənim babam tərəvəzlər əkirdi. Moi, j'aimais le regarder. Mən ona baxmağı sevirdim. Il m'apprenait l'art de jardinage. Deməli, o mənə bağçılıq sənətini öyrədirdi. Mon grand-père est un excellent jardinier. Deməli, mənim babam əla bağbandır. Burada artıq et xüfiyyənin təsrifənmiş formasıdır. İndiki zamanda işlədi. Mon grand-père est un excellent jardinier. Rappel 3, hatırlatma 3. Le futur simple exprime une action future. Gələcək zaman bir gələcək hərəkəti ifadə edir. Model 1, nümunə 1. Deməli, nous ferons des randonnées en VTT et de la marche. Deməli, ferons, faire fiilidir. Etmək. Gələcək zamanda işlənilibdir. Nous ferons des randonnées en VTT et de la marche. Biz velosiped ve piyade ile gezintiler edecek. J'achèterai des cartes postales pour mes amis. Deməli, mən dostlarım üçün poçt kartları alacağım. Aktivite 3, məşğələ 3. Mettez le verbe en gras au futur simple. Yani böyük hərflə yazılmış feilləri gələcək zamanda yerləşdirin. Écrivez le texte dans le cahier. Deməli, dəftərinizə teksti yazın. Lucette passe ses vacances avec sa cousine. Deməli, burada deyirik. Lucette, yəni el. Lucette, bunu buradan qeyd edəcəm. Lucette passera. Ses vacances avec sa cousine. Deməli, Lucette əmsi qızı ilə tətilini keçirəcək. Elle son et fiilidir. Bu zaman el cəmdə olduğu üçün deyirik. Elle seront à la montagne dans les Alpes pendant une semaine. Bir həftə ərzində onlar Alp dağlarında olacaq. Daha sonra elles ont vu, deməli, voir fiilinin passé composé formasıdır, yəni keçmiş zaman formasıdır. Bu zaman voir fiilini gələcək zamanda işlədəcək. El isə cəmdə olduğu üçün, yəni il əvəz eli daha doğrusu keçmiş zaman cəmdə olduğu üçün deyirik elle verront buradan qeyd edəcəm. Elle verront un endroit fantastique et d'une beauté extraordinaire. Deməli onlar qeyri-adi, gözəl və fantastik bir yer görəcəklər. En son, yəni et fiilidir. Bu zaman, yəni el cəmdə olduğu üçün deyirik el seron loin du stress et de la pollution de la ville. Elles y font faire fiilidir. Bu zaman deyirik feront. Yəni, el cəmdə olduğu üçün, el feront, de randonnée en VTT de la marche.
C'est bien, mais il n'y a pas beaucoup de choses à faire le soir, ni télé, ni cinéma. C'est bien, yani burada artık yazacağız. Sera bien, mais avoir fait bu zaman yazılır. Il n'y aura pas beaucoup de choses à faire le soir, ni télé, ni cinéma. Daha sonra Amélie a été être fiilidir. Être fiilini gelecek zamanda işleteceği o zaman. Deri Amélie sera au Canada avec ses parents. Ils sont partis, partir fiilidir. Gelecek zamanda yazırız. Il olduğu için, cemde olduğu için yazırız. Partiront pour une semaine. C'était être fiilidir. Bu zaman yazırız. Ce sera la meilleure semaine de leur vie. Amélie a pu pouvoir fiilidir. Pouvoir fiilini gelecek zamanda işletecek. O zaman diyelim Amélie pourront visiter des choses extraordinaires au Canada. Daha sonra elle a fait faire fiilidir. Elle fera aussi de merveilleuses rencontres. C'est être fiilidir. Bu zaman ce sera son meilleur souvenir de vacances. Hatırlatma 4. Attention, dikkat. N'exprime pas la négation. Der ki yani bu konstrüksiyaya daha doğrusu dikkat edin. İnkarı ifade etmir. Cette construction exprime la restriction de l'idée et signifie seulement. Yani deyir, cette construction, bu konstrüksiyaya ideyanın metrolaştırılmasını ifade eder. Ve yan, seulement demektir. Yani seulement yalnız manasına gelir. Yani ne kö dediğimiz zaman cümleni inkarda işletmirik. Sadece dedik, yani ideyanı metodlaştırırız. Bunu ise biz ancak, yalnız bu şekilde ifade ederik. Yani mesela nous ne sommes partis que pour une semaine. Biz ancak bir hafta için gittik. Nous ne sommes partis que. Hemçinin deyirik nous sommes partis seulement pour une semaine. Eyni mənaya gəlir yine biz ancak bir hafta için gittik. Yani burada ancak, yalnız. Yəni məhdudlaşdırır ideyanı. Aktivite 4 məşğələ 4. Transforme les phrases comme dans le model. Modeldə olduğu kimi cümlələri çevirin. Burada da həmçinin yəni nökü izahatına verir. Yəni inia kö de garçon dans la discothèque. Deyir yəni gecə klubunda ancaq oğlanlar var idi. Ancaq oğlanlar var idi. Yəni nökü ancaq. Həmçinin ilia seulement des garçons dans la discothèque. Bu cürde işlədə bilərik cümləmizi. Yəni seulement sözü ilə il y a seulement des garçons dans la discothèque. Discothèque yəni gecə klubunda ancaq oğlanlar var idi. Həmçinin burada cümlələr verib bunları da eyni qaydada quracağıq. Deyir je n'ai passé qu'une semaine chez mes grands-parents. Je n'ai passé qu'une semaine chez mes grands-parents. Həmçinin deyirik, yəni deyir ki, mən böyük valideynlərimgildə ancaq bir həftə keçirdim. Həmçinin deyirik, je passe, götürürük bunları. Seulement une semaine chez mes grands-parents. Həmçinin, mon grand-père n'avait qu'un jardin potager. Bu zaman deyirik, mon grand-père avait seulement un jardin potager. Je ne t'envoie qu'une seule photo. Je t'envoie seulement une seule photo.
Je t'envoie seulement une seule photo. Cette photo ne m'évoque qu'un seul souvenir. Cette photo m'évoque seulement un seul souvenir. Mon grand-père ne plantait que des légumes. Mon grand-père ne plantait que des légumes değil. Yani ancak tərəvəzlər əkir. Mənim babam ancak tərəvəzlər əkir. Deməli, mon grand-père plantait seulement des légumes. Moi, je n'aimais que le regarder. Moi, j'aimais seulement le regarder. Il ne m'apprenait que l'art du jardinage. Il m'apprenait seulement l'art du jardinage. Yani nökünü götürürsüz sadece demek şahs əvəzliyini fiili daha sonra isə sölmon sözünü əlavə edirsiniz cümləyə. Observez et retenez. Müşahidə edin və yadda saxlayın. Mes dernières vacances. Mən sonuncu tətilləriyim. Je les ai passées dans un petit village où habitent mes grands-parents. Deməli, mən axırıncı tətillərimi je les ai passées. Le burada mes dernières vacances əvəz edir. Je les ai passées fəri keçmiş zamanda düzəlib. Dans un petit village où habitent mes grands-parents. Mən axırıncı tətilimi mən onları deməli böyük valideynlərim yaşadığı yerdə balaca kənddə keçirdim. Accord de participer avec l'auxiliaire avoir. Deməli avoir köməkçi fəilin, yəni keçmiş zamanla accord uzlaşması. Le participe passé des verbes qui se conjugue avec l'auxiliaire avoir. Autant composer s'accord engendre un nombre avec le complément d'objet direct placé devant l'auxiliaire. Deməli deyil, le participe passé des verbes se conjugue avec l'auxiliaire avoir. Geçmiş zaman fiilləri hansılar ki avoir fiili ilə düzəlirlər? Deməli bunlar s'accord engendre, yəni engendre onun formasından, yəni kişi və ya qadın cinsi olmasından, en nombre, yani təkdə və ya cəmdə olmasından olması ilə yani uzlaşır. Yani keçmiş zaman hansı fiillər ki keçmiş zamanda olan fiillər hansılar ki avoir fiili ilə düzəlirlər, onlar həm də onların tək və ya cəmdə olmasından, qadın və ya kişi cinsində olması ilə uzlaşırlar. Aktivite 5 məşğələ 5 complete par une série. Yəni bunları bəndlərə görə yəni tamamlayın. Mes meilleurs souvenirs de vacances, je ne les ai jamais oublié fəilini qoyacağıq. Yəni deyir mes meilleurs souvenirs de vacances, mən gözəl tətil xatirələrimi burada je ne les mes meilleurs souvenirs de vacances əvəz edir. Je ne les ai jamais oublié, mən onları heç vaxt unutmadım deyir. Burada deməli dediyimiz kimi sözün kişi və ya qadın cinsində, təkdə və ya cəmdə olduğuna fikir vermək lazımdır. Fiilin sonluğuna fikir vermək lazımdır. Məsələn, burada artıq sözün cəmdə olduğunu bilirik. Meme yox, souvenir, vacances. Ona görə biz A bəndini, daha sonra D və E bəndini çıxırıq. Artıq dedik cəmdədir söz, ancaq qadın və ya kişi cinsində olduğunu müəyyən etmək lazımdır. Vakons sözünə baxırıq. Vakons sözü özü bilirik ki, une vakons qadın cinsindədir. Ona görə də burada S bəndi doğrudur. Əlavədən E və S şəkilçisi qəbul edir. Le personnage féric je les ai. Personnage féric nağıl personajları deməkdir. Le personnage féric je les ai, yenə personnage féric le ilə əvəz etdik. Je les ai, mən onları sevdim deyir. Bu zaman B bəndən çıxırıq, M fiilin özü yazılıb. Daha sonra cəmdə olduğu üçün yenə S bəndini və E bəndini çıxırıq. Bu zaman A və D bəndi qalır. Personnage sözü özü isə le olduğu üçün, le personnage olduğu üçün
kişi cinsindədir. Yəni burada isə A bəndi doğrudur. Mes vacances d'été, je les ai passées avec ma cousine. Mən yay tətillərimi onları əmim qızı ilə oldum, yəni. Əmim qızı ilə keçirdim passé. Burada da, yəni həmçinin vacances sözüdür, cəmdədir. Yəni birbaşa digər bəndləri çıxırıq. AC bəndi qalır. Vacances sözü dedik qadın cinsində olduğu üçün A bəndi düzgündür. Il a écrit une lettre et a envoyé son frère. O bir mektup yazdı ve onu kardeşine gönderdi. Une lettre, el ile vəz etdik. Elle a envoyé, elle a envoyé à son frère. Une lettre kadın cinsində və təkdədir. Ona görə bəndi gedir. Yəni cavab B bəndidir. Elle a choisi une robe de soirée et elle a mis diyecek. Çünki burada un rob yine kadın cinsinde ve tekdedir. El ile əvəz olunub ve A bende düzgündür. Observe et retenez. Müşahide edin ve yadda saxlayın. J'ai passé mes vacances dans un petit village où habitent mes grands-parents. Mən tətilimi deməli balaca bir kənddə keçirdim. U, harda ki mənim böyük valideynlərim yaşayır. Və ya deyə bilərik, mən böyük valideynlərimin yaşadığı yerdə balaca bir kənddə tətillərimi keçirdim. La proposition subordonnée relative avec U. Avec U, U ilə deyir, nisbi tabeli cümlə, yəni nisbi tabeli cümlə. Dans une proposition subordonnée relative, où remplace le complément de temps ou de lieu placé devant lui. Demek deyir ki, où, yani bu söz, karşısında koyulan zaman ve yer tamamlayıcısı əvəz edən nisbi tabeli sözdür. Yani bu cümləni tamamlayır. Yani hardaki sözü bizim dildə, yani deyirik hardaki. Məsələn, deyir, aktivite 6, məşğələ 6. Observe les propositions subordonnées relatives avec où. Deməli, yəni, avec où. U ilə düzələn nisbi tabeli sözləri yəni, müşahidə edin. C'est la montagne où j'ai passé mes vacances. Bu dağdır, hardakı mən tətilləmi keçirdim. Yəni bu u əsasən yəni cümlədə sözün yerini bildirir. Yəni dedikdi c'est la montagne dağ, yəni bu dağı artıq izahatını verir. U hardakı, haraki je passe mes vacances, mən tətillərimi keçirdim. Və ya c'est un endroit fantastique où l'odeur des fleurs me comble de bonheur. Yəni həmçinin un endroit fantastique u daha sonra izahatını verir. C'est la montagne où nous avons fait des randonnées en VTT. Bu dağdır. Haraki, yani hansı ki, haraki, yani ilk birinci tərəfin izahatını verir. Bu dağdır ki, où nous avons fait des randonnées en VTT. Biz velosiped ilə gəzintilər etdik. Haraki, haraki biz orada yani artıq velosipeddə gəzintilər etdik. Və yaxud deyirsən, bu dağda biz velosiped, yəni haraki, biz velosipeddə gəzintilər etdik. Toronto est une ville magnifique, est une ville magnifique où j'ai pu visiter des choses plus belles les unes que les autres. Haraki, deməli bu Toronto gözəl bir şəhərdir. Haraki, hansı ki bir-birindən gözəl şeyləri mən ziyarət edə bildim. Və ya yenə Le Canada est un pays où les gens sont accueillants et gentils. La Guadeloupe est une île française où le temps est très beau. Et il a passé ses vacances dans un village où le paysage est magnifique. Deməli mən tətilimi bir kənddə keçirdim. Hardakı, haraki gözə, yəni
Belə bu cür də tərcümə edə bilərsiniz ki, məsələn, gözəl mənzərə, le paysage magnifique, gözəl mənzərəsi olan yerdə mən, yəni bir kənddə tətilimi keçirdim. La passée ses vacances dans un village où, hardakı le paysage magnifique. O hardakı, yəni mənzərə gözəldir. C'est le jour où je suis allée pour la première fois à Disneyland Paris. Activité 7. Məşğələ 7. Transforme comme dans le model. Modelde olduğu kimi değişin. La maison est très jolie. Ev çok güzeldir. J'ai passé mon enfance dans cette maison. Mən uşaqlığımı bu evde keçirdim. Mon enfance uşaqlığım demektir. Mən uşaqlığımı bu evde keçirdim. La maison. Où j'ai passé mon enfance est très jolie. Yani ev hara ki mən yani çok güzel uşaqlığımı keçirdim. O güzel evde yani uşaqlığımı keçirdim deyir. Yani la maison bu birinci tərəf götürürük. Yani le sujeni götürürük. Daha sonra u qoyaraq cümləmizə davam edib və bunu isə yazmıraq. Məsələn, misallarda aydın göstərim. Ce jardin était pour moi un lieu extraordinaire. Ce jardin était pour moi un lieu extraordinaire. Je pouvais m'amuser dans ce jardin. Məsələn, cümləmizi qururuqsa deyirik. Ce jardin était pour moi un lieu extraordinaire. Bu bağ mənim üçün qeyri-adi bir yer idi. Artıq nöqtəni götürürük və yerinə u qoyaraq. Où je pouvais m'amuser. Bunları isə silirik. Où je pouvais m'amuser. C'est une jolie ville. Où j'étais loin du stress. C'est une jolie ville où j'étais loin du stress. C'est un jardin potager où il y a beaucoup de légumes. Yani artık bunları niye silirəm? Çünkü artık bunları biz u ile əvəz edirik. C'est une jolie maison où il a passé son enfance. Bu şekilde yazırıq. La proposition subordonnée relative avec qui, que. Demeli ki, kö ile nisbi tabeli cümle. Yani observe rutini müşahidə edin ve yadda saxlayın. Et moi. Vraiment, j'ai sauvé deux copains qui se noyaient. Mən iki dostu xilas etdim. Kimlər ki? Yani ki, kö, kim ki, hansı ki, nə ki, kimi tərcümə olunur? Ki, kim ki, kö, hansı ki, nə ki şəklində tələffüz edirik. Yani bizim biraz da ki kimi tərcümə edirik. Cümlələrə baxaq. Deyirəm, et moi, j'ai sauvé deux copains qui se noyaient. Mən iki dost xilas etdim. Hansı ki boğulurdular. J'écris cette lettre du Portugal. Mən bu məktubu Portuqaliyadan yazıram. Qui est un pays merveilleux. Hansı ki gözəl bir ölkədir. Yəni, ki ilə burada Portugaliyan, burada isə de Copan'ı əvəz edir. Dans les phrases, le nom ou le groupe nominal est complété par une proposition introduite par le pronom relatif qui. Yəni, deyir, yuxarıdakı cümlələrdə isim veya nominal qrup nisbi əvəzliyin daxil etdiyi sözü ilə yəni tamamlanır. Yəni dediyim kimi ki ilə artıq cümləni birləşdirərək tamamlayır. Yəni le pronom ki remplace le sujet de la proposition subordonnée. Deməli misallara je sauvé deux copains deyir. Burada yəni iki dostu xilas etdim. Il le copain se noyait. Yəni ki burada le copain, yani de copain'ı əvəz edir. Je sauve deux copains qui se noyaient. İki farklı cümlen, ayrı aralıkta cümleni iki ile birleştirip bir cümle haline getiririk. Je fais de merveilleuses rencontres que je ne pourrai jamais oublier.
Mən deyir, gözəl tanışlıqlar, möhtəşəm tanışlıqlar etdim. Hansı ki, mən heç vaxt unuda bilməyəcəm. Hansı ki, mən heç vaxt unuda bilməyəcəm. Yəni, burada hansı ki şəklində, yəni, tələffüz edirik, tərcümə edirik. Que est le complément du verbe de la proposition subordonnée relative. Deməli, mən sizə necə izah edim qısa bir şəkildə. Que və ki. Que və ki. Ki-dən sonra heç vaxt şəxs əvəzliyi işlətmirik. Je, tu, il. Heç vaxt bunları işlətmirik. Ki-dən sonra feil gəlir. Birbaşa feil. Yəni, heç bir şəkildə şəxs əvəzliyini ki-dən dərhal sonra işlətmirik. Ancaq ki-dən, kö-dən sonra isə mütləq şəkildə şəxs əvəzliyi işlədirik. Yəni, le sujet. Şəxs əvəzliyini işlədirik. Demək, ki-dən sonra sadəcə yada saxlamaq lazımdır. Ki-dən sonra şəxs əvəzliyi işlənmir, birbaşa feil gəlir. Kö-dən sonra isə şəxs əvəzliyi, daha kö-dən dərhal sonra şəxs əvəzliyi gəlir. Tu écris la lettre. Sən tu écris la lettre, sən məktub yazdın. Tu écris la lettre, sən məktub yazırsan. Elle est sur la table. Elle burada la lettre, yəni əvəz edir. Elle est sur la table. O stolun üstündədir. İndi burada la lettre que tu écris est sur la table. Məktub hansı ki sən yəni sənin yazdığın məktub stolun üstündədir. Activité 8, məşğələ 8. Complétez par qui ou que. Qui və kö ilə və ya kö ilə tamamlayın. İndi bu çalışmadan daha aydın olacaq. J'ai passé de merveilleuses vacances. Burada yəni birbaşa əgər tərcümə edə bilmiriksə və ya yəni tam belə başa düşə bilərik ki, yəni əgər birbaşa artıq burada J görürüksə bilirik ki, ki ola bilməz. Kö yazırıq. Çünki dedik ki, ködən sonra şəxs əvəzliyi, ki-dən sonra isə birbaşa feilin özü gəlir. J'ai passé de merveilleuses vacances que je n'oublierai jamais. Les endroits nous olduğu üçün yenə köy yazırıq. Nous avons visité était fantastique. Le paysage kö artıq burada deməli i ilə başladığı üçün şəxs əvəzliyi kö yazırıq. Yəni könün sonundakı bir iki sait hərfi gəldiyi üçün bu düşür apostrof işarəsi qoyuruq. Kila contemplé était magnifique. La chambre G olduğu üçün la chambre que j'ai louée était climatisée. J'aime regarder les légumes mon grand-père que mon grand-père plantait. La photo je o zaman que deyirik. La photo que je t'envoie m'évoque beaucoup de souvenirs. Yəni, digər çalışmalarda eyni cümlələr olduğu üçün və tərcümə etdiyim üçün sadəcə ki və kö olduğunu deyirəm. Daha sonra le grand-père artıq burada birbaşa feil gəlir. Yəni, şəxs əvəzliyi yoxdur. Le grand-père, o zaman yazırıq, qui habite à la campagne est un jardinier extraordinaire. Daha son grand-père est feilin təsriflənmiş formasıdır. Birbaşa feil gəldiyi üçün dərhal sonra ki yazırıq burada həmçinin. Ki etən ekselon jardinier lui apprenait l'art du jardinage. Activité 9, məşğələ 9. Transformez les phrases comme dans le modèle. Modeldə olduğu kimi cümlələri dəyişin. Je passe mes vacances avec ma cousine. Elle habite dans les Alpes. Je passe mes vacances avec ma cousine. Ki abid elə çıxırıq, yerinə ki qoyub, abid don lezab şəklində yazır. La culture du Canada est différente. Elle m'intéresse beaucoup. Deməli, el burada la culture du Canada-nı əvəz edir. La culture du Canada est différente.
El silerik yerine ki menteres boku. Daha sonra la culture du Canada est différente. Elle m'intéresse beaucoup. Elle burada la culture du Canada'nın vezidir. La culture du Canada est différente. Elle çıxırıq. Ancak burada birbaşa fiil gelmir. Çünkü fiilden evvel m var. Yani m. Sadece i ile başladığı için e düşür ve apostrof işareti koyulur. Bu zaman yazırıq. La culture du Canada est différente. Que m'intéresse beaucoup. Daniel a fait une croisière dans les autres îles. Daniel demeli başka adalarda gəmi səyahəti, yəni gəmi səyahəti etdi. Daniel n'oubliera jamais cette croisière. Bu zaman Daniel silirik, yazırıq. Daniel a fait une croisière dans les autres îles qui n'oubliera jamais cette croisière. J'adore ce paysage. Mən bu mənzərəyə heyranam. Il me comble de joie. Mənə sevinç bəxş edir. Yəni deməli o zaman deyirik j'adore ce paysage. M olduğu üçün il çıxırıq və k yazırıq. Que me comble de joie. Je me suis installé dans un bel hôtel. Mən gözəl bir oteldə yerleştim. Bu zaman je çıxırıq ki et beaucoup aimé cet hôtel. Hansı ki demeli bu otel çok sevdim. Je me souviens de mon grand-père. Il m'apprenait l'art du jardinage. Hemçinin M olduğu için yani kö elirik. Olivier regardait son grand-père. Il plantait les légumes. İl dərhal sonra fiil gəldiyi üçün ki yazırıq. Ki plante de legüm. C'est un moment merveilleux. Il a passé ce moment avec ses copains dans les Alpes. Il a passé. Dərhal fiil gəldiyi üçün ki yazırıq. Aktivite 10 məşğələ 10. Relier les deux phrases. Cümlələri yəni işarələyin bir-birinə qoşun. İki cümlələri birləşdirin yəni. C'est la photo du jardin potager. Deməli, yazırıq buna. Qui était pour moi un lieu amusant? De uyğun gəlir. Çünki qui était. J'ai rencontré des gens. J'ai rencontré des gens qui étaient accueillants et gentils. Mən insanlarla tanışlıq etdim. Kimlər ki, hansılar ki, yəni mehriban və qonaqpərvər idilər. J'ai passé mes dernières vacances. J'ai passé mes dernières vacances. Buna isə qui était à la rentrée? J'ai passé mes dernières vacances chez mes grands-parents. Qui était à la retraite? Deyirik. Je me suis installé dans un hôtel. Buna isə uyğun gəlir. Qui disposait d'une salle de bain, du téléphone, de la télévision? Mon grand-père avait un jardin potager qui évoque des souvenirs chez Olivier. Lucette a passé ses vacances dans les Alpes. Alors, buna isə qui était un endroit fantastique, beybende, uyğun gəlir. La conjonction car, yani car birleşmesi. Car çünkü demektir. Yani Fransızında car, parce que bunlar çünkü demektir. Demek je n'oublierai jamais ces vacances car la Guadeloupe est vraiment superbe. Mən bu tətilimi heç vaxt unutmayacağım. Çünkü car Guadeloupe çok superdir, gözəldir. Yani j'adore cet endroit car l'air était pur ici. Mən bu yerə heyran qaldım. Car, çünki hava burada təmiz idi. Car, est un mot de liaison qui exprime la cause. Deməli, deyir ki, bu söz arasında olan əlaqədir. Hansı ki, deyir, səbəbi ifadə edir. Aktivite 10, məşğələ 11. Relier les pairs.
cütlükləri birləşdirin. Nusun paxtı yox Kanada. Buna isə nusun paxtı o Kanada. Car de volion connaître sa culture. Biz Kanada'ya gittik çünkü onun kültürünü, mədəniyyətini tanımaq istəyirdik. Je me suis installé à l'hôtel. Car la plage était à deux pas. Biz otele yerləşdik çünki o iki addımlıq, çimərliyə iki addımlıq idi. J'adore ce voyage. Car le paysage était beau. Biz bu tətilə heyran qaldıq çünki mənzərə çox mənzərə gözəl idi. Je t'envoie cette photo. Car elle m'évoque beaucoup de souvenirs. Les gens, je t'envoie cette photo, mən bu şəkli sənə göndərirəm, çünki o məndə çoxlu xatirələri oyadır. Les gens sont vraiment accueillants, insanlar çox qonaqpərvər, insanlar çox doğrudan qonaqpərvərdirlər. Buna isə yoxun gəlir. Car une fois de monsieur mon aide a retrouvé le chemin. Çünki bir dəfə iki cənab mənə yolu tapmaqda kömək etdilər. Je suis très heureux. Mən çox xoşbəxtəm. Buna isə F uyğun gəlir. Car j'ai revu tous mes parents. Çünki mən təkrar bütün valideynlərimi gördüm. Bugünkü dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək. Hələlik.